Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Ermənistan və Azərbaycan sərhəd məsələsini Sovet dövrünün xəritələri əsasında həll edə bilər, amma bu proses qarşılıqlı kompromislər tələb edir. Bunu Rusiya Prezidenti Vladimir Putin Valda Beynəlxalq Klubunun iclasında çıxışında bildirib. İndi ən vacib şey sərhəddəki vəziyyəti həll etməkdir. Əlbəttə ki, Rusiyanın iştirakı olmadan burada heç nə etmək mümkün deyil. İki tərəf və Rusiyadan başqa heç kim lazım deyil. Burada çox sadə, pragmatik şeylər var. Çünki Rusiya ordusunun baş qərargahında SSR respublikaları arasındakı sərhədlərin haradan keçdiyini göstərən xəritələr var deyə Putin qeyd edib. Putin həmçinin bildirib ki, Azərbaycan Naxçıvanla normal əlaqənin qurulmasında, kommunikasiyaların açılmasında maraqlıdır. Bu, Ermənistan qarşısında duran ən birinci vəzifələrdən biridir, deyə Putin qeyd edib.